Dostlar, akşamınız xeyir olsun. Akşamınız xeyir olsun. Bugün biz söhbət kata dillərdən danışacağıq. Qəribə bir qonağımız var. Biri bəs eləməyib, ikisi bəs eləməyib. Üçü bəs eləməyib. Dördü də bəs eləməyib. Neçə dildi? Çətin sualdır. Nəyə görə? Çünki yəni sual bəsit sualdır əlbəttə ki. Sadəcə dil bilmək nə deməkdir? Onun bir açılımı vermək lazımdır. Çünki akademik səviyyədə bilmək var, orta səviyyədə bilmək var, bəsit bir səviyyədə bilmək var. İndiyə qədər 29 yaşım var. İndiyə qədər bir 15 dilin qrammatikası ilə, söz bazası ilə tanış olma imkanım olub. Hamısını yüksək səviyyədə bilmirəm, amma 9-unu işimdə istifadə edirəm hal-hazırda. 9-unu işinizdə istifadə edirsiniz. O nə işdir? Mən tədrisdəyəm. Təhsildəyəm. Artıq 8 ildir ki, dillərin tədrisi ilə məşğulam. Eyni zamanda mentorluq fəaliyyətim var, coaching fəaliyyətim var və bu dilləri fərqli kombinasiyalarda istifadə edirlər. Məsələn, fransızlar olur, onlar ispanı öyrənmək istəyirlər. Fransız dilində ispanı tədris edirəm və ispanlar olur, ingilisi, polyakı və italyanı öyrənmək istəyirlər və fərqli kombinasiyalarda şimdi artıq 8 ildir istifadə edirlər. Texnikası nədir? Biz buradan bura ingilisində... Ya, bug-ın tapmışsınız onu. Ümumiyyətlə, birinci bunu qəbul eləmək lazımdır ki, mən ümumiyyətlə çalışıram ki, öz blogumda da yəni danışım ki, dil öyrənmək asan bir prosesdir, biz onu çətinləşdiririk. Hələ 9 dil öyrənmək asandır. Nəyə görə? Yəni birinci öyrəndiyimiz dil qədər, yəni effort vermirik də. Yəni birinci dil məsələn mənim ən çətin dilim ingilis dili olub. Baxmayaraq ki, ingilis dili öyrəndiyim dillərin içərisində ən asan dildir. İngilis dilində mənim getdi 4 il vaxtım. Amma italyan dilində məsələn 20 günə mən artıq danışıq səviyyəsinə gəlmişdim. O demək deyil ki, mən çox istedadlıyam və s. Sadəcə, mən italyan dil öyrəndiyim zaman artıq ispanı bilirdim, fransızı bilirdim, ingilisi bilirdim, onlar da çox bənzər dillərdir deyə. Və doğru texnika ilə 20 günə danışıq səviyyəsində, demirəm, akademik və fantastik bir səviyyədə idim. Amma 20 gün sonra bir italyanla oturum, bir saat söhbət eləmişəm də. Yəni, düşünürəm ki, artıq yetər. Biraz, bu 9 illiyi dediniz mənə. Mənim ingilis dilindən bağlı çox böyük travmam var idi. Travmam o 9 illik tədris müddətində Bonkun kitabı və tədris deməli Azərbaycan dilində idi. İngilis dili keçirdi, amma rus dilində olan Bonkun kitabından keçirdi. Və üzr istəyirəm, siz ingilisini keçmirdiniz. Siz ingilis dili haqqında keçirdiniz. Mən indi anlayıram ki, mən indi ingilis dilimi belə deyim, gəlişdirməyə, inkişaf elətdirməyə başlayanda mən başa düşmüşəm ki, 9 illik məktəbdə ingilis dili haqqında danışıblar. Məsələn, mənim övladım ingilis dilini çox yuxarı səviyyədə bilir və il yarımdan sonra onun IELTS imtihanıdır. Artıq IELTS üçün şey edəcək və həm SAT, həm IELTS İngilis dilində riyaziyyat keçir və o danışanda mən başa düşürəm ki, mənə ingilis dilini keçməyiblər. Amma çox təəssüf ki, orta məktəblərdə olan hal-hazır, söhbət özəl məktəblərdən yox, dövlət məktəblərdən yenə həmin ingilis dili haqqında olur. Yəni, bu adamlar yenə 11 ili bitirəndə ingilis dilində nə bilirsən, sistə braza, maza faza, sistə braza və salam. Bir də o ingilis dili müəllimlərinə həmişə gül gəlir və tez evlənirlər. Bu sənə təcrübə. Onun da elə bir təcrübə var. Məktəbdən bu sistem niyə dəyişmir sizcə? Və ümumiyyətlə bunu dəyişmək çox çətindir ki, məhz ingilis dili keçsinlər və uşaqlar artıq məktəb birində iki dilli olsunlar və ya üç dilli olsunlar. Əslində gələn belə baxaq da, bir dili öyrənmək üçün, bir dili mənimsəmək üçün nə lazımdır və əminəm ki, sizin övladınızda bunlar olduğuna görə sizin övladınız yəni dili mənimsəyə bilib. Mühit. Yəni, siz hal-hazırda bir məktəbə gedir, onlar ingilis dilində danışırlar, nağıllar var, multfilmlər var, nə bilim, YouTube var və s. podcastlar var və s. Bunlar var ki, biz həmin iki dili götürüb öyrənə bilirik. 90-cı illərdə, 80-ci illərdə, 70-ci illərdə bunlar yox idi, düzdür. Yəni, mən ingilis dilini dinləmək istəyirdim, haradan dinləyə bilərdim. Yox, bizdə, məsələn, Hövsanda dinləmə yeri var idi. Çox limitli idi də, çox limitli idi. Amma onu işlətməyə qoymurdular ki, qırarsınız. Halbuki qulaqlıq var idi, vallar var idi ingilis dilini öyrənmək üçün. Dedilər ki, olmaz, niyə? Qırarsınız. Birinci, o sovet yəqin mindseti deyəkdi ona da, onu qoyaq kənara. Yəni, ümumiyyətlə, bir dili mənimsəmək üçün bizə material lazımdır, bizə mühit lazımdır, o dilə məruz qalmalıyıq. Məsələn, mən Lənkəranda böyümüşəm, mənim yadımda ki, biz, məsələn, ildə hər il Bakıya gəlirdi və Tarqovada, məsələn, gəzdiyim zaman mamanın əlindən tutum ki, gedə-gedə orada bir dənə kaset yeri var, mənə kinolar alır oradan və rus dilində mənim üçün kino alırdı və Lənkəranda getdiyim zaman kinoya bir 20 dəfə, 30 dəfə baxırdım, çünki başqa kasetim yox idi. Təzdən gəldiyim zaman Bakıya, təzdən kaset
kaset alırdın, tezden kaset alırdın kendi ve bir kaseti sefirim, mesela bir Şirvan alırdın için çok bir bahaydı da yani Lenkeran'da yaşayan bir aile için. İndiyse ki biz ne yapabiliriz? Netflix açarız, gün ərzində 10 tane filme bakarız, vaxtımız olsa ve 5 tane filme bakarız. 90-cı illerde fırsatlar olmuyor, ona göre 90-cı iller için ve 80-ci iller için istifadə olunan metodika dırnaq arası en ideal metodikaydı. Təsəvvür edin ki siz maşın sürməyi öyrənmək istəyirsiniz, maşınınız yoxdur. Necə öyrənə maşın sürməyi? Aha oturum mən kitablardan sizə izah edeyim ki, maşın sürmək üçün qazı bastığında bu olur, tormozu bastığında bu olur. Yəni budur da biz ingilis dilini belə öyrənmişik. Düzdür? Axırda demək lazımdır qardaş, mənim maşın vermə bir sürüm də, mən böyürəşim bu maşına. Yəni 9-cu sinifdə, 8-ci sinifdə oğlanların içi qaynayırdı. Mən maşın sürüm, mən maşın sürüm. Biz onu 30-dursaq kimi kitabın qarşısına mən sənə maşını kitabla öyrədəcəm. Bütün motivasiyanı öldürəcəyik. Bir gündən sonra, maksimum 2 gündən sonra. Dillər də belədir. Dilləri istifadə etmək lazımdır. Ünsiyyət qurmaq lazımdır. Mən günləri Ukrayna dilini öyrənmək istəyirəm. Ukrayna dili mənim üçün ən asan dillərdən biridir. Çünki mən polyak dilini bilirəm və rus dilini bilirəm. Amma istədiyim sürətdə öyrənə bilmirəm. Çünki materialım yoxdur. Yəni Ukrayna dilini öyrənmək üçün yetərincə qədər lazımı materiallar ki var. Onlar hazırlanmayıb. Çünki əcnəbilər tərəfindən bu dil öyrənilmir. İngilis dilini öyrədirəm ki, bir strukturu bəsitdir ingilis dilini. Amma eyni zamanda da ingilis dilini öyrənmək üçün o qədər materiallar var hal-hazırda. İstəmədiyimiz qədər material var. Bir var istədiyimiz qədər, istəmədiyimiz qədər. Fransız diləyindən, İspan diləyindən, Alman diləyindən. Birinci 90-cı illərin ən böyük problemi material və resursuydu. Yəni bir dili öyrənmək üçün o dilə məruz qalmaq lazımdır. Necə məruz qalmaq lazımdır, onu danışarıq ətraflı. Birinci amma deyək ki, məruz qalmaq lazımdır. Mənim bir tələbəm var idi, deməli amerikanlı idi. Biz mənə ispan dilini öyrənirdi. Biraz ondan sanki deyir ki, ingilis dilini öyrəndi. Yo yo yo. Gözləyirəm. Hələ səviyyəyə gəlməmişik. Və onda mən biraz bir növ mentorluq eləyəndən sonra gördüm ki, çox əjdaha səviyyədə fransız dilini bilir. Dedim ki, necə oldu da sən fransız dilini belə öyrənmisən? Deyir, bir var fransız dilini bilirsən, var tələffüz falan oturub da əməlli başda. Yəni 90-cı illərdə falan mən öyrəndiyim zaman 52 yaşı var idi. Mənim möhtəşəm müəllimim var idi. Deyirəm, bu müəllimin möhtəşəm eləyən nə idi də? Çünki mən də müəllimim, mən də möhtəşəm olmaq istəyirəm. Deyir ki, aslında 90-cı illərdə o dil mənimsəmə prosesini anlamışdı. O Fransaya gedib kasetə lazım olan bütün materialları toplamışdı. Və gəldiyi zaman fransız dilini bizi boş kitablardan yox da podkastlardan, audiolardan, dialoqlardan eləyirdi və maraqlısı nədir idi? 90-cı ildə demək bizim bir dənə kasetimiz var idi. Sinifdə sinif nə qədər tələbə vardı. O kaset bir həftə məndə qalırdı. Bir həftə isə ki, o bursa tələbələrdə qalırdı və bir aydan sonra kaset təzdən mənə gəlirdi. Yəni 90-cı ildə insanlar bu şəraitdə yəni fransız dilini belə öyrəniblər, amma biz bu gün istəsək, yəni mən olur məsələn ekstremə gedirəm, gün ərzində 7 saat fransız dilinə qulaq asıram ki, mən müəlliməm də yəni artırmaq üçün. O vaxtının problemi material problemi olub, internet erken çağlarında olub, hələ indiki kimi inkişafda olmayıb. Mən eyni zamanda Azərbaycan dilinin tədrisini aparıram və Azərbaycan dilinin tədrisini aparmaqda yetərincə qədər çətinlik çəkirəm. Çünki dil özü okey, bir kompleks dildir. Okey, onu qoyaq kənara, amma material Azərbaycan dilini tədris eləmək üçün mənim nəyim var? Kompleks deyəndə nə nəzərdə tutursunuz? Struktur baxımından, qrammatika baxımından, bəli, yəni mən biraz bir şey soruşmaq istəyirdim. Azərbaycan mənim müəllimim Ağalar Məmmədov deyirdi ki, Azərbaycan dilindən heç bir elm öyrənmək olmaz. Çünki yəni siz fəlsəfə oxuya bilmərsiniz Azərbaycan dili ilə, çünki onun söz bazası buna kifayət eləmir. Mühəndis ola bilmərsiniz, çünki söz bazası kifayət eləmir. Bu belədirmi digər bildiyiniz 8-9 dilindən qarşılaşdıranda? Yəni fransız dilində musiqiyə qulaq asanda daha çox şeyimi duya bilirik biz? Ümumiyyətlə, mənim təcrübəm və araşdırmam göstərir ki, istənilən dil yetərincə qədər zəngin bir dildir. Müəyyən dillər var, məsələn, rus dili özü və ingilis dili yetərincə qədər zəngin bir dildir və Azərbaycan dili yetərincə qədər bir zəngindir. Sadəcə, bu sadəcə mənim müşahidəmdir, heç bir elmi bunun bir şey yoxdur. Sadəcə müşahidə etdiyim zaman görürəm ki, biz Azərbaycan dilini özümüz bəsit səviyyədə istifadə edirik, mütaliə az edirik Azərbaycan dilində. Bunun əlbəttə ki, Sovetin yəni öz şeyi var, təsir var bizdə. Azərbaycan dilində danışdığımız zaman məişətə endirmişəm. Hə, çox məişətə endirmişəm, amma baxdığımız zaman, məsələn, lüğətə baxdığımız zaman Azərbaycan dilinin lüğəti mənim yenə də müşahidəmdən görürəm ki, yetəncə qədər yəni zəngindir. Sadəcə biz o həminki sözləri, ifadələri istifadə eləmirik. Hər dəm olur ki, hətta mən rayona gedib atamla, mənim atam rus dillidir, yəni Rusiyada təhsil alıb, ondan müəyyən sözləri istifadə elədiyim zaman mənə belə baxır ki, bu söz hardan çıxdı da, yəni amma əslində bu Azərbaycan dilində bu söz var. Biz sadəcə istifadə eləmirik. Amma maraqlı sualdır. Bəlkə də daha da dərindən düşünməliyəm, araşdırma eləməliyəm ki, tam dəqiq cavab verim ona. Bəs dilin öyrənmə texnikasına keçsək. Deyirsiniz ki, kasetlər qulaq asırsan və tutaq ki, materiallar var.
bu adam sıfır bilirse, bilmediği dilin kasetine veya audio kitabına kulak asmakla veya filme İngiliz dilinde veya Fransız dilinde bakmakla öğrenebilir. Öğrenebilir. Büyükler öğrenebilir, uşaqlar öğrenebilir. Deməli, nə baş verir? Uşaqlar erken yaşlarında və araşdırma onu göstərir ki, 7-8 yaşa qədər beynin 2 dənə hissəsi varsa, 2 hissə ilə dili mənimsəyir. Müəyyən yaşdan sonra onu bir hissə sadəcə mənimsəməyə başlayır. Biri sönür. Biri sönür. Hər bir növ öz məsuliyyətini verir obrasına da, Lori dildə desək. Ona görə amma bizim uşaqlarla çox oxşarlığımız var. Uşağa verirsə, nə versən götürəcək, hansı dildə danışsan götürəcək. Sadəcə uşaq həminki dilə məruz qalmalıdır və həminki dillə oynamalıdır bir növ. 3 dildə istəsən böyüdə bilərsən, 4 dildə istəsən böyüdə bilərsən. Uşaqlar var, məsələn, bizim poliglotlar cəmiyyətində, onun haqqında da ətraflı danışarıq. 8 yaşı var, 6 dildə bilir və çox səlis bilir. Mənim bacım oğlu 4 dildə hal-hazırda böyüyür: fransız, ingilis, rus və Azərbaycan. Amerikan vətəndaşı da Amerikada yaşayır. Uşağın beyni tamamilə başqadır. Biz böyükləri isə ki, deməli araşdırma onu göstərir ki, biz də dinləyərək dili mənimsəyirik, amma biz dinlədiyimizi anlamalıyıq. Əgər dinlədiyimizi anlamırıqsa, siz bugün gedib Yaponiyada 20 il yaşayacaqsınızsa və o ümidlə ki, mən nəfəs alaraq Yapon dilini öyrənəcəmsə alınmayacaq. Amma uşaq getdiyi zaman anlayacaq onda. Amma biz gedib Rusiyada, bizim onsuz da azərbaycanlılarımız dili bilmədiyimiz zaman da rus dilini müəyyən səviyyədə anlaya bilirik. Maya tvaya ne panimat səviyyəsində başa düşürük. Ora getdiyimiz zaman da yaxşı olmasa da müəyyən şeyləri başa düşürük rus dilində. Artıq o müəyyən şeyləri başa düşdüyümüz zaman beyin başlayır dili mənimsəməyə. Bu məruz qalmaq deyirsiniz. Məruz qalmaq deyəndə nə nəzərdə tutursunuz? Gecə gündüz qulaq asmaq. Dinləmək. Dinləmək və oxumaq. Mən çalışacağam ki, bizim bugünkü podcastımızda maksimum terminlərdən uzaq durum. Amma iki dənə termin istifadə eləmək istəyirəm. Input termini var və output termini var. Input texnikada da istifadə olunur. Input budur ki, bizim beynimizin qəbul etdiyi məlumat. Output mənim, bizim ötürdüyümüz məlumat. Məsələn, mən hal-hazırda danışıram, siz input əldə edirsiniz. Mən siz input, məndə isə ki, output baş verir. Input deməli dil, lingvistika sahəsində oxuyaraq və dinləyərək baş verir. Output isə ki, danışaraq və yazaraq. Elmi araşdırmalar onu göstərir ki, insanın beyni bir və yalnız bir yolla dili mənimsəyir, o da input sayəsində. Yəni, oxuyaraq və dinləyərək. Input və output, yəni dilə məruz qalmaq yetərincə qədər olduqdan sonra output yavaş-yavaş özü start verməyə başlayır. Necə ki, biz öz ana dilimizi mənimsəmişik. Azərbaycan dilində anadan oluruq, Azərbaycanda anadan oluruq. Dil orqanımız var, danışa bilmirik, beyin də var, hər şey yerində danışa bilmirik. Uşaq başlayır ətrafındakı insanları müşahidə eləməyə. Anasını, atasını, qonşusunu, nənəsini, babasını müşahidə eləyir 5 ay, 6 ay, 1 il, il yarım və yavaş-yavaş output başlayır baş verməyə. Output baş verdikdən sonra artıq çoxlu danışıb speakingi, danışıq bacarığını daha da mükəmməlləşdirmək lazımdır. Amma birinci mütləq şəkildə output olmalıdır. Məsələn, mən həkim ailəsində böyümüşəm, atam qulaq-burun-boğaz həkimidir. Papanın evdə balaca bir kabineti var idi. Mən həmişə ki, papanı müşahidə eləməyi çox xoşlayırdım. Heç vaxt yadımdan çıxmaz. Bir dəfə bir ata öz övladını gətirdi, uşaqdır və papa baxdı, əsəbləşdi bir həkim olaraq, başda atası ilə deyinməyə ki, nəyə görə gətirməmişsin deyə qədər uşağı, bu uşağın qulağı eşitmir və ona öyrə də danışa bilmir uşaq. Atası qaldı, kənddən gəlmişdilər, qayıt deyir ki, nə eləmək lazımdır, deyir, bir aparat var, sən aparatı uşağın qulağına qoy ki, ən azından bu uşağın danışığı bərpa olunsun, danışsın. Və oradan da mən həm vaxt üzrə dillərlə heç bir əlaqəm yox idi. Orada mənim qulağımda qalmışdı ki, həmişə ki, hə, demək mənim qulağım eşitməsəydi, mən özü ana dilimdə belə danışa bilməyəcəkdim. Ana dilində, yəni bizim beynimiz öz ana dilimizi dinləyərək mənimsəyirsə, elmi araşdırmalar bunu göstərirsə, yaradan bizim beynimizi bu cürlə yaradıbsa, biz ikinci dil öyrəndiyimiz zaman təbiətə qarşı gedirik, dinləmə praktikasından başqa hər şey eləməyə çalışırıq. Bir növ tormuzu basmasınız maşını, deyilsin, maşın getmir. Getməyəcəkdir. Bəs oxuma bunun harasındadır? Yəni, okey, mən eşitdim, müəyyən qədər anlayıram və keçirəm ədəbiyyata. İndi müəyyən dil öyrənmə texnikasından bağlı müxtəlif məqalələri və ya tutaq ki, bu işlə məşğul adamların yazılarını oxuyanda onlar deyirlər ki, mütləq həmin dildə oxuyun. Amma elə sözlər var ki, mən onu doğru tələffüz edə bilməyəcəm. Və ya cümlənin müəyyən hissəsini başa düşəcəm, digər hissəsini başa düşməyəcəm. Bu yerdə
nə kömək edə bilər? Okay, çox maraqlı sual, təşəkkür edirəm. Ümumiyyətlə, dil öyrənmə prosesi özü bir kompleks prosesdir. Bu, bir aya və ya bir həftəyə, ya beş günə baş verən bir proses deyil. Bu, fərqli mərhələləri var. Reading mərhələsini, əlbəttə ki, ərkən çağlarda da bunu başlamaq olar, danışarlar ki, necə başlamaq lazımdır. Amma daha çox mən bir tədrisdə çalışan bir insan olaraq deyərdim ki, readingi daha çox akademik səviyyəyə çatmaq üçün. Siz artıq dili mənimsəmisiniz, artıq deyək ki, danışıq səviyyəniz var. Amma siz dil bazanızı, məsələn, söz bazanızı zənginləşdirmək istəyirsiniz, daha da gözəl ifadələr öyrənmək istəyirsiniz. O zaman mütaliəni artırıb, siz söz bazanızı artıra bilərsiniz. Yəni readingi əlbəttə ki, ərkən çağlarda da olar, çünki bu özü bir inputdur. Doğru seçilmiş bir məqalədirsə və ya bir nağıldırsa və ya bir mətindirsə olar. Amma mən daha çox onu saxlayıram bir müddət sonra nəyə görə? Çünki biz yeni bir dil götürdüyümüz zaman biz oxuya bilmirik. Hansı hərfləri bilsək də onun tələffüzünü bilmirik. Ona görə mən tövsiyə edirəm ki, birinci audiodan başlayaq. Audioda enough qıxı yazıldığı zaman enough səslənir və biz enough-ın olduğunu bilirik. Hətta mən tələbələrimdən xahiş edirəm və belə bir materiallar onlar üçün hazırlayıram ki, audio onun yanında da onun mətni. Bu oxuyur audio müşahidəsi ilə bərabər. O zaman, yəni biz oxuya bilmədiyimiz zaman, biz baxırıq ki, ha, inavqıq yazılıb, amma inav səsləndi. Ha, that's the reason. Yəni bu cür nə gedir? İkinci sualınıza gəldikdə isə ki, məsələn, götürə biz bir məqalə götürdük, hər şey başa düşmürük. Ümumiyyətlə, elmi araşdırmada onu göstərir ki, biz dili mənimsəmək istəyiriksə və bir məqalə götürürük, bir podcast götürürüksə və o podcastın sözbəsöz hər şey başa düşürüksə, beyin dili mənimsəmir. Başa düşmə səviyyəsi 80-90% olmalıdır. Çünki orada bir çətinlik yaratmaq lazımdır ki, beyin yatmasın. O çətinlik olduğu zaman, hansı ki, tələbə qulağı asır, bağlı deyir ki, ayda, aslan burada nə haqqında danışır. Mən bir aysa indi başa düşdüm nə haqqında danışır. Birinci dəfə başa düşmədim, ikinci dəfə qulağında başa düşdüm. O vaxtı dil başlayır beyni mənimsəməyə. İngilis dilində podkastda qulaq asıram. Turalda da yəni eyni şeydə. Təmiz adam başa düşür. Oxuyursan, təmiz başa düşürsən. Gəl gör ki, o oxuduğunu və başa eşidən, qulaq asanda da başa düşdüyünü, oxuyanda da başa düşdüyünü, kinolardan başa düşdüyünü danışmaq lazım olanda qarsan qana. Deməli, istənilən dildə 4 bacarıq var. Danışma, oxuma, yazma, bir də dinləmə. Sizdə güman eləyirəm ki, artıq beyin dili mənimsəyib, siz podcastda hər şey başa düşürsünüz, artıq yetəncə qədər güclü səviyyədəsiniz. Sadəcə siz Azərbaycandasınız deyə və ola bilər ki, işinizlə bağlı səyahət də hər ay baş vermir, sizin speaking praktikanız azdır. Speaking bacarığı da bu bir özü bacarıqdır. İstənilən bacarığı da inkişaf elətdirmək üçün onu yəni istifadə etmək lazım, danışmaq lazım. Bakıda harada danışaq? İnternetin sayəsində artıq onlayn danışıq platformaları var, hansı ki, onları istifadə edib. Düzdür, onun üçün bir motivasiya lazımdır ki, işdən sonra ağrın yoğrun, mən gəlmişəm evə, bir var televizorə baxmaq, bir var oturub nəyisə oxumaq, açacağım İvanla Skype-da danışacağım və ya Zoom-da danışacağım. Bu cür nə şeylər var. Yəni, oturub danışmaq lazımdır. Məsələn, mən öz yenə müşahidəmi bildirim. Təbii ki, burada danışmıram, amma səfərim olur. Ki, mən getmişəm Britaniyaya, getmişəm Amerikaya, hansı bir səfərə gedirsən. Orada təxmini hardasa bir 10 dəqiqə vaxt lazım olur ki, həmin adamdan artıq danışım. Yəni, çox sadə cümlələr qurursan da. Burada mürəkkəb bir şey qurmağa ehtiyac da yaranmır da. Yəni, bir çəkdiyin bir şeydən danışsan, texnikadan danışsan və ya mənə hardan gəlmişsən, necə edirsən. O, orada işə düşür. Burada bizim gömürüyü keçən kimi stoplanırdı. Onu necə daimi mən hazır vəziyyətə gətirim ki, mən gedəndə mənim üçün 10 dəqiqə vaxtım getməsin də və ya belə nə deyir, çünki o sürətli danışır. Yəni, Amerikanlar o mənə danışanda gerək adamı aşağı sürətə qoyasan, mənfi 50 ilə falanla dinləyəsən. Britaniyaları anlamaq olur, belə onlar daha belə təmiz danışma şey eləyirlər. Amma Amerikanlar, məsələn, Hindistanlarla danışanda 15-15 nə deyir bilmirsən. Onun bir şeyi varmı, texnikası varmı ki sən o səndə sistem dərhal işə düşsün də, bir 10 dəqiqə ləngiməsin. Dili həyat tərzimizə çevirmək lazımdır. Yəni, bu sizin səviyyənizdə. Yəni, başlanğıc səviyyəsində biz bunu çevirə bilmirik. Artıq mütaliələriniz, podkastlarınız, çatlaşmalarınız o dildə olmalıdır. Bugün Aslan Məmmədzadənin lüksu yoxdur ki, bir dənə dildə filmə baxsın. Hələ-hələ bu mənim işimdirsə.
Mən belə lüksüm yoxdur. Mən bir lüksüm yoxdur ki, mən oturum ancaq BBC-də mütaliə eləyim və ya bir Azərbaycan dilində və ya ingilis dilində və ya ispan dilində yalnız kitab oxuyum. Oxusam yalnız digər dillə pastanacaq daha doğrusu. Onu elə onun həyat tərzinə çevirmək lazım. Mən həmişə deyirəm ki, poliglot olmaq çox asandır. Poliglotu qoruyub saxlamaq çətindir. Dil öyrənmək asandır, dil öyrənin dili qoruyub saxlamaq çətindir. Onu da biz mütləq şəkildə öz həyat tərzimizə çevirməliyik. Həm dinləməsi ilə, həm oxuması ilə, həm yazması ilə, həm də danışması ilə. Çünki bunlar hamısı fərqli bacarıqlardır. Mən qızım rus dilli, rus təmayüllü belə deyək, bağçanı bitirdi. Məktəb hazırlığı da həmin dildə oldu. Azərbaycan dili səlis danışır, rus dili səlis danışır. İngilis dilini danışır, səlis deyil, amma öyrədiblər. Mən ona fars dili də öyrətmək istəyirəm. Çünki istəyirəm ki, fars ədəbiyyatını bilsin, fars mahnılarına gələcəkdə qulaq asa bilsin. Çünki mən özüm çox faydalanıram həmin dildən. Amma davamlı olaraq həm müəllimələrindən, həm ətrafdan belə bir şey var ki, uşağı eyni vaxtda çox yüklənməyin çox dil. 5 yaşında uşaq, 6 yaşında uşaq eyni zamanda 2-3 dil öyrənə bilməzmi? Yəni, çünki 8 yaşa qədər bu beynin mühərrik işləyirsə. Öyrənə bilər. Öyrənməlidir də, deyə düşünürəm, iddia eləyirəm. Bəs necə? Biz uşaqlardan nəyi gözləyirik? Uşaq gəlsin, biz dediyim mənə əksərdə, yəni, uşaq gəlsin, mənim 5 yaşlı uşaqdır, mənim yanımda otursun belə və mən başlayayım ona dili tədris eləməyə. Bu zamanda uşaq öyrənməyəcək. Biz mütləq şəkildə yenə də gəlir söhbət hamısı dilə məruz qalmağa çevrilir. O uşağı həminki dilə məruz saxlamalıyıq. Məsələn, götürək, uşağın ən sevimli bir oyuncağı var və atası ilə bu oyuncaqla həmişə oynayırlar da. Məsələn, çox belə əyləncəli bir zaman keçir. Atası həminki oyun prosesini fars dilində aparsın onunla. Və anası həminki prosesini fars dilində aparsın. Və uşağa heç deməsin ki, gəlin də fars dilində danışaq. Uşağın heç beyni o ayırmasın. Fars dilidirmi, ingilis dilidirmi, rus dilidirmi? Başlasın, oynasın fars dilində. Uşaq da o oyun eşqinə gəlib sizlə oynayacaq. Fars dili eşqinə yox. Uşağa demək lazım deyil, mən sən bu dili tədris edirəm. Uşaqla gəlsin, oynasın, atlansın, düşsün, maşın sürün falan, o yan bu yan məsələn. Və o həminki proses fars dilində olduğuna görə uşağın şuuraltısı fars dilini mənimsəməyə başlayacaq. Bir case danışım. Deməli, bir uşaq, biz onu qoyuruq, yaxınlardan biridir, biz onu qoyuruq müəllim yanına ingilis dili, müəllimə çox peşəkar, super möhtəşəm, həqiqətən. Uşağı danışdırır, öyrədir, uşaq görəm ki, dil açıb, danışır falan, amma görəm ki, bir Azərbaycanlı ingilisində danışır da. Həmin ki, uşağın Amerikada qoxumu var, deyək ki, əmisi oğlu. Əmisi oğlu gəlir. 3 ay qalır Azərbaycanda və həmin vaxtı müəllim yanlarını dayandırırlar və s. və ilaxır və əmisi oğlu Azərbaycan dilini bilmədiyinə görə uşaq başlayır ondan yalnız ingilis dilində oynamağa. İngilis dilisi var və başlayırlar atlanmağa, düşməyə falan oynamayan. 3 aya uşaq elə bir proqres göstərir ki, müəllim yanına getdiyi zaman 3 ilə həminki proqresi göstərə bilməmişdir. Faktor nədir burada bilirsiniz? Maraq dairəsi. Mən bir müəllim olaraq, götürə 29 yaşındayam, ən peşəkar uşaq müəllimiyəm, mən uşaq müəllimi deyiləm əslində. Mən uşaq üçün prosesi nə qədər maraqlı eləsəm də, onun əmisi oğlu qədər maraqlı eləyə bilməyəcəm. Çünki mən 29 yaşında bir insanam da. Amma o uşağa əmisi oğlu ilə atlanmaq, düşmək, gedib orada nəyəsə qazmaq, nəyəsə gizlətmək falan prosesi daha maraqlıdır. Nəinki aslanla gəlib burada, aslanın yaratdığı süni maraq. O proses nə qədər maraqlı olarsa, beyin o qədər də dili daha da sürətli mənimsəyəcək. Bu, olduqca önəmli bir faktordur. Hansı ki, biz bunu yəni, belə arxaya saxlayırıq da. Məsələn, qulaq asdığımız bütün diyaloglar bizə maraqsız gəlir. John ilə Jessica gediblər kinoteatr bileti almağa. Kimə maraqlıdır bu? Ayşə nənə ilə Fatih dayı təndir çörək almağa gediblər. Kimə maraqlıdır bu? Amma aslan isə ki, hal-hazırda məsələn götürək, meditasiyanı araşdırır. Aslına bir dənə podcast verin Portuqal dilindəki meditasiyanın faydaları, meditasiya sənin həyatını belə dəyişdirəcək. Aslan girəcək həminki podcastda Portuqal dilinə görə yox, meditasiyanın eşqinə. Və oradan çıxmayacaq. Və aslan orada 5 dənə sözü başa düşməsə belə, aslana maraqlı olmayacaq. Çünki mövzu qızıldır. Mövzu maraqlıdır. Səndə də belə bir duyğu var, hazır 5-6 dil bilirsən. Hal-hazırda yavaş ol, yavaş ol. Araşdırmalar deyir ki, misal üçün Koreya, Yapon, Çin dili çətin bir dildir və onların mənimsəməsi üçün harbisa 2200
ve 2500 akademik saat lazım olur. Böyle böyle kategoriler bölümler. Hansı dil daha çetin, en asanda doğru gelirler de. İndi bildiğiniz diller veya dilse 15'e yakın dilin gramatikasına tanış olmuşam. Hansı dil daha çetindir ve ümumiyyətlə bir dili öyrənmək üçün ki, öz təcrübənizdən danışsa 9 dilə. Bunlardan hansı sizə daha tez gəlib çatıb? Hansı daha gec öyrənmisiniz? Daha gec mürəkkəb sualdır. Yəni çalışacağam ki, maksimum dərəcədə sadə dildə şey eləyim. Dil o vaxtı çətin olur ki, hansı ki bizim artıq bildiyimiz dildən uzaqdır. Türk dili dünyada çox çətin bir dildir. Bizim üçün 2x2'dir. Yani deyəndə ki mən türk dilini bilirəm, deyirlər ki ben de biliyorum. Gidiyorum, geliyorum artık türk dilini bilmem. Nevleniyoruz. Fortuşkanı kapatır mısınız? Ama doğrudan sözünüzü kesin. Buyurun. Mənə bir ingilis dostum demişdi ki sizin diliniz necə belə şey səslənir? Qatıq. Necə sözdür? Qatıq. Yani badımcan. Qisas al. Şey, qisasın özü. Belə şeydi da böyle dam get da sert dildi aslında ve çetin de hem de düzü Azerbaycan dilidir, Japon dilidir, Türk dilidir, bunların strukturu eynidir ümumiyyətlə. Tələffüzü kənara qoysaq struktur olarak eynidirlər. Japonla bizim olduqca struktur baxımından çox bənzərliyimiz var və olduqca çetin dillərdir. Və dediyim kimi, yəni bir Amerikalı üçün türk dilini öyrənmək, yəni bir kabus kimi bir şeydir də. Düz öyrənirlər, yetərincə qədər uğurları var, amma çətin bir prosesdir, nəinki bir ispanı öyrənmək də. Dil o vaxtı çətin olur ki, bizim bildiyimiz dildən uzaqdır. Götürək ki, biz sıravi bir Azərbaycanlı, yalnız Azərbaycan dilini bilirik və türk dillərini nəzərdə tutmuruq, yəni özbək dilidir, türk dilidir, türkmən dilidir, hansı ki, bunlar bizim üçün 2x2-də doğru metodika ilə. Və öyrəndiyimiz dillərin arasında, məsələn, ingilis dili mənim üçün ən çətini olmuşdu. Çünki ingilis dilini öyrəndiyim zaman bir, bu mənim birinci dilim idi. Beyni hələ öyrəşməmişdi. İkincisi isə ki, istifadə olunan maksimum yanlış metodikalar istifadə olunmuşdu artıq mənim üçün. Maksimum yanlış. Yəni təsəvvür edin ki, mənim çox yaxşı bir Mercedesim var. Çox rahat da kondisionerində oturub gedə bilirəm də. Amma düşmüşəm arxada intələyirəm Mercedesi. Otur sür də. Yəni, yanlış metodika işi qəlizləşdirir. Məsələn, mən internetdə çox görürəm ki, deyir ki, life is too short to learn Spanish. Həyat çox qısadır ispan dilini öyrənmək üçün. Mən bunu ispan tələbələrimə göstərdiyim zaman, onlar sizdən daha çox gülürdülər ki, nə danışsa, ispan bu qədər bir bəsit bir dili nəyə görə bu cürdən memlər çıxarıblar. Çünki fərqli yanlış metodikalarından ən asan dil belə yanlış çətin olur. Mənim üçün ən çox ingilis dili oldu. Ən asan dil deyərdim italyan dili oldu. Demirəm italyan dili dünyanın ən asan dildir. Sadəcə mənim italyan dili artıq 7-8-ci dilim idi. Beyin artıq öyrəşmişdi. Mənə lazım olan bütün mexanizmları bilirdim ki, mənim beynimə hansı mexanizmlar və hansı yanaşmalar lazımdır ki, sürətli öyrənim. Bu qədər. Və polyak dili mənim üçün çox-çox rahat olmuşdu. Praktiki olaraq soruşsam. Tutaq ki, dili bilən, bilməyən. Bax, praktik olaraq, indi, bu video bitdi, bu podcastı dinlədi, bitirdi. İstəyir ingilis dili öyrənsin, istəyir fransız dilinə başlasın. Neynəsin? Gəlin birinci ingilisindən götürək. Çünki biraz fərq var, indi izah eləyəcəm. Çünki sıravi Azərbaycanlı, mən ingilis dilini bilmədiyim zaman belə, onun yetərincə qədər ingilisində söz bazası var, yetərincə qədər qramatikası var. Yəni, bir Azərbaycanlıya deyəndə ki, book nədir, deyir kitab, save nədir, qeyd eləmək məsələn nə isə. Mənə yazanlar məsələn Instagramda olur ki, aslında mən ingilisini falan bilmirəm. Siz keçən dəfə canlı eləmişdiniz, onu save elədiniz. Yəni, ingilisini bilməyən insan save elədiniz deyir də. Biz onsuz da minə yaxın söz bilirik. Ən azından indiki zaman, keçmiş zaman. Bunları istifadə eləyə bilməsək də bizim şura altın pasivimizdə var. Sıravi Azərbaycanlı əgər artıq məktəbi bitiribsə və müəyyən bazası varsa, mütləq şəkildə dil öyrənməyi kənara qoymalıdır, söz əzbərləməyi kənara qoymalıdır, qrammatika öyrənməyi qətiyyən eləməməlidir, öyrəndiklərini mənimsəməlidir. O da necə olmalıdır? Öz səviyyəsinə, öz dil bacarıqlarına uyğun bir podcast seçir, məqalə seçir və başlayır ingilis dilini haqqında düşünmədən mütalə eləmək və dinləməyə. Dediyim kimi, Aslan Bünlər Portuqal dilində götürdü meditasiya haqqında. Portuqal dili onun üçün maraqlı olmamalıdır. Ona maraqlı olmalıdır ki, o podcastda nə danışılır? Paralel olsa daha yaxşıdır.
reading ve listening. Yani ben okuduğum şeyi dinleyiremse. Ha, bu daha da asanlaşdıracak. Çünkü ola bilər ki, həminki Portugal veya həminki Amerikanlı çok sürətli danışır. Ve onun tələffüzü bizim hər öyrəşməmişikdir. Çünkü yeterince kadar listening eləməmişik. Mənim əlimdə bir mətin olduğu zaman, qulaq ası paralel şəkildə okuduğumda, mən artıq başa düşürəm ki, ayda, bu bunu demək istəyirdi. Okay. Bəs qramatikanı bilmədən... Yetenci kadar gramatikten bilirik. Bu, biz İngiliz dilinden ben şey deyirəm. Fransa dili başqadır. Fransa dilinden gelirik. Məsələn, mən İngiliz dilinden deyirəm. Gramatikanı məktəbdən bildiyi bir şey vardır. Və gramatikanı bilmədən dinləmək və sadəcə oxumaq və bu praktika ona imkan verir. O beyni hardan tutur ki, bu doğru cümlədir? Yoxsa onu yadında mı saxlayır? Necə olur? Yeterince kadar basit bir material götürdüyü zaman, elbette ki YouTube'un podcastlarını nəzərdə tutmuram. Sırf ingilis dilini öyrənən insanlar üçün hazırlanmış podcastlardan söhbət gedir. Məsələn, BBC Learning. O da yeterince kadar ciddidir. Yani ciddidir. Bir, intermediate var da, yani yeterince kadar. Biz elementary'dan danışırız ki, çünkü sıravı Azərbaycanlı en azı elementary'si var. Hansı ki orada belə danışılacak ki, salam dostlar, necəsiz, bugün mən meditasiya haqqında danışmaq istəyirəm. Meditasiyanın çoxlu faydalı cəhətləri var. Bu cür yavaşdır indi məsələn, abartılmış şəkildə yavaş hətta deyərdim. Onlar artıq qulaq asırlar və beyin başlayır meditasiyanın 3 faydasını öyrəndi. Satışın 3 qızıl qaydasını öyrəndi. Podcast hazırlamağın 3 mənnəmnəyini öyrəndi. Maşın sürməyin və travelingin, səyahətin 3 qızıl qaydasını öyrənəndən sonra artıq o məlumatlar beyinə ingilis dilində getdiyi üçün şuuraltı başlayır ingilis dilini mənimsəyir və danışığa keçirir onu. Və artıq müəyyən danışıq gələndən sonra otursun qramatikanı öyrənsin. Programlar var, müxtəlif programlar. Busu, Duolingo, sıfırı olan adam. Tutaq ki, bu proqramdan dili öyrənə bilərmi? Çünki orada həm də dediyiniz kimi onlayn kimlərlə məsələn ünsiyyət qurma imkanı da yaradılır. Və siz aylıq ödəyirsiniz və salam. Öyrənmək olar proqramdan. Qramatikanda izah edir hər şey. Sən mən fransız dilində marağım var. Oradan. Müəyyən şeyi öyrənəcək. Amma gəlib danışıq, səlis danışıq səviyyəsinə gəlməyəcək. Niyə? Çünki orada listening yoxdur. Listening də varsa, cümlə və cümlə sənə orada nəsə bir cümlə qoyur ki, buna listening elə. Listening belə olunmur. Yəni beyin hekayələrə qulaq astığı zaman dili mənimsir. Çox önəmli bir faktor. Onda belə çıxır ki, listening üçün ayrıca bir materiala qulaq assa effekt verə bilər. Yəni müəyyən dərəcədə buradan götürür, yəni sıfır deyil. Duolingo-nun hətta yaradıcısı bizim poliglotlar cəmiyyətinin üzvüdür. Yəni illərdir biz onu tanıyırıq və illər əvvəl yəni çox belə yəni bərbad işlər görürdülər, çox gülməli. O poliglotlar cəmiyyətində yəni çox biz onları araşdırırıq və mütaliə şey edirik. Və son illər Duolingo yetərincə qədər üzərində işləməyə başladı. Çoxlu poliglotlar öz komandasına cəlb elədi, üzərində işlədilər. Duolingo yaxşı bir proqramdır. Müəyyən şeyləri öyrənə bilirik orada. Oyunlar var, gamification istifadə edirlər insanın motivasiyasını artırmaq üçün və s. Amma dili mənimsəmək üçün deyil. Və burada çox önəmli bir faktor var. Dil öyrənmə termini var, dil mənimsəmə termini var. Dil öyrənmə termini oturdum sözləri öyrəndim, qramatikanı öyrəndim, ifadələri öyrəndim. Mənim üçün bir cümlə qoydular orada, mən qulaq astım, o cümlənin tərcüməsini yazmağa çalışdım. Və ya bir dənə cümlə qoydular, dedilər ki, orada ikinci söz nə idi, ona qulaq astım, yazdım. Mahnıları mənə verdilər, mahnıları qulaq asanda bir iki dənə söz də buraxıblar, orada qulaq asıb mən yazıram. Nəsə bu cürlə bu dil öyrənməkdir. Dil mənimsəmə bir və yalnız bir yolla mənimsənilir, o da hekayələri oxuduğumuz və dinlədiyimiz zaman. Əgər bizim istifadə etdiyimiz materiallarda hekayə yoxdursa, mənimsəməklə bağlı heç bir şey eləmirik biz. Yalnız və yalnız öyrənirik. Öyrənməklə də çox uzağa getmək olmur. Biz mənimsəməliyidir. Biz hekayələrə qulaq asmalı, hekayələr oxumalıyıq. Bu poliglot cəmiyyəti nədir və görüşəndə hansı dildə danışırsınız? Çox maraqlı. Hər bir dildə danışır. Çox maraqlı sualdır. Dildinə qarışır. Dildinə qarışır. Poliglotlar cəmiyyəti 13-cü ildə, 2013-də yaradılıb. Richard Simcott tərəfindən. Düşünürəm ki, Richard bunu izləyəcək. Buradan salamlarımı göndərirəm Richard'a. Neçə dil bilmək lazımdır girmək üçün? Poliglotlar cəmiyyətinə girmək üçün, yəni dil sayısı önəmli deyil. Sən dili sevməlisən. Əgər dilləri sevirsənsə, fərqli mədəniyyətləri, kültürləri araşdırmağı, öyrənməyi sevirsən, onlara rəğbətin var, sevgin varsa, sən bizdən birisən. Və sonra üzv ola bilərsən. Richard Simcott hansı ki, onun təhsilçisidir. İndiyə qədər 50 dili araşdırıb. 40 neçə yaşındadır, səhv eləmirəmsə. 20-sini akademik səviyyədə, yəni çox peşəkar səviyyədə bilir. Qızı, səhv eləmirəmsə, indi 7 yaşındadır və 8 dildə danışır. Niyə? Yani
özü poliglottu və onunla mən soruşmuşdum və demişdi ki, mən biz uşağımız anında olduğu zaman həyat yoldaşımdan qərara gəldi ki, biz uşağımıza ən yaxşı nə verə bilərik həyatda? Maşın mı verək, ev mi verək, pul mu verək, mülk mü verək? Və qərara gəldi ki, uşağımıza verə biləcəyimiz ən yaxşı sərvət təhsildir. Və gəl buna biz fərqli dillər öyrədək ki, o fərqli dillər sayəsində fərqli resurslara əli çatıb və öz təhsilini, inkişafını böyüdə bilsin. İki dil və ya üç dil, söhbət əgər şey deyilsə, bu pedagogika deyilsə, iki, üç dil bizə kifayət etmirmi? Məsələn, bir Azərbaycanlı rus dilində bilir, bir Azərbaycanlı türk dilində bilir. İngilis dilində neyinir? Həyatı boyu İngilislə görüşməyəcək. Zaten bu türk də, rus da olan İngilis ədəbiyyatını öz dillərinə çox yaxşı da çevirirlər. Məsələn, bunu anlayırsan. Neyinir o İngilis dilini? Məsələn, bizə indirlər ki, siz İngilis dilini bilin, dünyaya pəncərə falan filan filan qoruş. Bunun ədəbiyyatı türk dilində var da. Bunun ədəbiyyatı hətta Azərbaycan dilində var. Hələ bu təzə-təzə olsa da Azərbaycan dilində də var. Və bunun ədəbiyyatı rus dilində ümumiyyətlə çevrilməyən ədəbiyyatı yoxdur. Niyə İngilis dili? Biz yalnız həyata ədəbiyyat tərəfdən və ya bucağından baxmırıq da və baxa bilməliyik də düşünürəm, düzdür? Yəni bir dil yalnız ədəbiyyatdan və mütaliyədən şey deyil və biz mütaliyəni yalnız kitablarla eləmirik, biz bloqlarla da edirik, düzdür? Mənim yəqin ki, sizdə də belə olub ki, bir o youtuber qarşınıza çıxıb, onun videoları sizin həyatınıza çox müsbət təsir göstərib. Sizdə bilmirəm, olubmu? Məndə olub. Və o İspan olub. Və demişəm ki, ayda görsəm, İspan dilini bilməsəydim, mənim həyatım... Mən bu şərt olaraq deyirəm, şərt olaraq məsələn deyirəm. Və deyirəm ki, ayda, mən bu İspan dilini bilməsəydim, mənim həyatım hansı tərəfdən gedəcəkdir də məsələn. Hə, yəni demək istədiyim odur ki, yəni mütaliyə yalnız kitablardan deyil, ola bilər ki, sizin qarşınıza belə bir dənə bloqer çıxsın ki, onun mətnləri rus dilində yoxdur, Azərbaycan dilində yoxdur və bilgi edinmək yalnız kitablardan yox, insanlardan da olur. Məsələn, mən hal-hazırda çox böyük zövq alıram sizinlə söhbət eləməkdən və biz oturub inanıram ki, bir 10 saat söhbət eləsək, mən sizdən 1 saat da söhbət eləsək, mən sizdən çox şey öyrənə bilərəm. Və götürək ki, mən Azərbaycan dilini bilmirəm və sizin kimi dəriyə insanlarla söhbət eləyə bilmirəm. Və ya bir John kimi, Juan kimi insanlarla söhbət eləyə bilmirəm. Orada, bilgi oradan da gəlir. Bu bir. İkincisi, dil öyrənmək beynimiz üçün ən gözəl məşqlərdən biridir. Beynimizi çox sağlam saxlayır, beynimizi elastik eləyir. Yəni, çox-çox gözəl yəni, təhsilləri var beynimizə. O tərəfdən yəni, çox müsbətimiz var. Və mən bir şeyim müşahidə eləmişəm, bilməm sizdə necədir? Ümumiyyətlə, bir hansı mövzunu araşdırdığım zaman görürəm ki, mən onu ingilisində oxuduğum zaman amerikanlılar adətən A, B, C, D bucağından həmin ki, şeyə baxır. Mövzu eyni mövzudur. Və gedirəm rusa baxıram və görürəm ki, rus A-dan baxıb, C-dən baxıb, B-ni qaçırıb və D, F əlavə eləyib şərtə də, məsələn. Və türk isə ki, ümumiyyətlə gedib orada C falan, o, hamısı da dəyərli bucaqlardır, ya, demirəm şeydir. Və ya fransız gedirsə, başqa şeydən eləyir. Yəni, ona görə düşünürəm ki, hər dilin öz düşünmə tərzi var və o düşünmə tərzində də biz çox şey öyrənə bilərik. Yəni bu əlbəttə ki bu deyil, hamımız poliglot olmalıyıq, hamımız oturub yəni 4-5 dil öyrənməliyik. Amma dil öyrənmək faydasızdırmı? Pedaqoq deyilsənsə, deməzdim. Yetəncə qədər faydalıdır. Bu dilin fəlsəfəsinə baxanda başda Arrival deyə bir kino var idi. Bu kinoda başqa bir planetdən gəlirlər və onların dilləri danışıqla ya da səslə bağlı bir dil deyil. Onlar işarətlərlə danışırlar və çox böyük bir hekayəni bir sözlə, bir heroqriflə belə deyək, ifadə eləyə bilirlər. Ya da Afrikanın bir neçə qəbiləsini araşdırırlar və məsələn, miqdar olmayan bir dil var. Onlarda saat ölçüsü yoxdur. Ya gecdir, ya tezdir. Yemək ya kifayət qədərdir, ya da çoxdur, ya azdır, ya da... Və xoşbəxtdirlər. Danışdığımız dilin bizim həyat tərzimizdə, bizim xoşbəxtliyimizə birbaşa faydası, yəni təsiri varmı? Çox əjdaha sual toxundu, vay, vay, vay. Çox super bir sualdır. Başıma gələn keysdən danışacağım. Mənim bir dostum var, İvan. Azərbaycan aşiqidir. Möhtəşəm insandır özü. Atası İspan, atası Fransız, anası İspan. Həyatının 17 ilini Fransada yaşayıb. İndi 35 yaşı var. 17-dən 35-ə qədər İspaniya bildiyimiz, yəni iki kültürdə böyüyüb də.
Azərbaycan dilində səlis danışır, çox sevir Azərbaycanı. Azərbaycan yetəncə qədər gəlib, Lənkəranda mənim evimdə qalıb hətta. Yəni o dərəcədə Azərbaycan mədəniyyətini bilir. Biz İvanla bizim bir ortaq bir 6-7 dilimiz var və biz bir yerdə səyahət etməyi çox sevirik. Çünki səyahət etdiyimiz zaman boş ingilis dilində və ya Azərbaycan dilində yox da, yəni 7-8 dildə danışıb dilimizi praktik eləyirik. Bizim hətta belə rituallarımız olur ki, səhər məsələn sabah yatanda deyirik ki, sabah səhər duracağıq məsələn. Bizim səhər yeməyimiz fransız dilində keçəcək. Okay, və duranda beynimiz artıq fransız dilinə çevir və gedirik bizim səhərimiz. Maraqlı həyatınız olur. Səhər fransız dilini praktik edirik. Çünki dillər çox olduğu zaman adam can atır ki, bunu deyil, bunu da istifadə edeyim, bunu da istifadə edeyim. Ama biz fransız dilini daha çok səhər yeməyi şeyləri bilirsən. Yumurta, pendik, çörek. Kurasan. Ondan da tərəfə keçə bilmirsən. Məsələn, axşam gəlirsə ki, deyirik ki, okay, axşam sadəcə məsələn Azərbaycanda danışacaq ki, İvan da Azərbaycanda desin, praktik eləsin. Bir dəfə mən səhər oyandım, gəldim İvan səhər gözləyirmənə və ona sual verdim ki, fransızında İvan necəsən? Deyir, belə pis deyiləm. Və qaldım belə ki, səhət elli, niyə də pis deyirəm də? Yəni, səhət adam demək ki, əlayam, xoşbəxtəm falan. Və bunu sırf araşdırmaq üçün elədim. Dedim ki, okey, mən getdim, nəsə yeməyimi götürdüm. Yeməyimi gələndə dərhal İspaniyada keçdim ki, İvan necəsən? Və dedim, möhtəşəməm. Və qaldım, belə dedim ki, İvan, çox maraqlıdır. İki dəqiqə əvvəl mən sənə fransız dilində deyəndə ki, necəsən, dedin ki, pis deyiləm. İspan dilində deyəndə ki, necəsən, dedin ki, möhtəşəməm. Fərqi nədir? Səbəb? 5 dəqiqə bir şey mi dəyişdi? Qayıtdı ki, hə, doğrudan belə, deyir, fransız, mən fransız dilində artıq öyrəşmişəm ki, hər şeyə okeydir də, deyim. Okey? Bu yeməyin dadı necədir? Yaxşıdır. Okeydir. Amma İspan dilində necədir? Möhtəşəmdir. Ümumiyyətlə, İspanlar çox istiqanlı, çox fərqli tipajları var. Və İspan olduğu zaman bunun bir növ İspan ruhu oyanır danışdığı zaman. Beynə o impuls, siqnal gedir və fransız olduğu zaman fransız. Və həmin vaxtda da araşdırma da bir şey eləyirlər ki, bir insan fərqli dillər danışanda onun xasiyyəti və ya onun ümumiyyətlə şəxsiyyəti müəyyən dərəcədə dəyişirmi? Və artıq praktikada göstərir ki, müəyyən dərəcə dəyişir. Yəni, dillər millətin xarakterini ifadə edir. Bəli, misal bəli, üçün, bəli. Yaponların dilinə baxanda sən bilirsən ki, orada bir döyüşmək, dalaşmaq təpi var. Axırda bir dənə təpi var. Və yəni, qılıncını çəkib, banzay deyib şeylər var. Orada bir aqresiya var. Amma Çin dilinə qulaşsan da sən orada bir həlim, sanki bir Konfutsi, bildiyin fəlsəfə, yəni təbii ki, yəqin ki, orada ləhcələrə uyğun olaraq dəyişə də bilər. Çünki müxtəlif ləhcələr var, müxtəlif dillər var, çox millətli dildir. Biraz biz tərəfə gələndə bizim də dilimizdə bir sərt, yəni bucaqları olan bir dildir. Gəlirik, məsələn, Fars dilinə düşəndə daha çox sanki bir şeirə qulaq asırsan. Ərəb dilinə gəlirsən, biraz elə bir ki, daha melodik dilidir və keçirik artıq, məsələn, ki, fransız dili onların dili həm də arxitekturasına göstərir də, artıq orada da belə özünü göstərir. Almanlarda isə hər şey rasionaldır da, bucaqları var, saat 12-də burada olmalısan, olmalısan, hətta dil də elədir də. Dil də elədir də, yəni dillər xalqların xarakterini müəyyən edə bilirmi? Edir, 100%. Hətta, məsələn, mən bir ara özümü müşahidə edirdim. Fərqli dilləri öyrəndiyim zaman da mən özüm haqqında da çoxlu şeylər öyrənirdim, özümü araşdırırdım, müşahidə edirdim və mən baxdım ki, mən amerikanlarla danışdığım zaman daha sərbəstəm. Eyni aslan deyə. Amerikanlarla danışanda fikirlərimi daha özgüvənli ifadə edə bilirəm. Müəyyən mövzular var ki, bu şəxsi mövzular ola bilər, şəxsi həyat ola bilər, şəxsi həyatın detalları ola bilər məsələn. Mən onu daha da rahat ifadə edirəm, amma Azərbaycan dilinə gəldiyimdə isə ki, dedim, görsən bunu mən necə Azərbaycanda deyəcəm ki, mənə gülməsinlər, mənə şeyləməsinlər falan. Və gördüm ki, hə, demək ki, bizdə o kültür mövzusu var da, məsələn, o amerikanlarda bu mövzulara toxunmaq okeydir, amma Azərbaycanlılarda mövzulara toxunmaq okey deyil və Azərbaycanlılarda ola bilər ki, yaxın dostumuzdan və ya dostlarımızdan və ümumiyyətlə taksidə oturub taksi səndən soruşa bilər ki, nə qədər qazansın, 9 dil bilirsən. Hə, amma və Azərbaycan dilində Azərbaycan dilində bu mövzulara toxunmaq müəyyən dərəcədə okey sayılır, amma ingilis dilində qətiyyən toxuna bilməzsən. Əlbəttə ki, kültür sənin düşünməyə və özünü necə hiss eləməyə və çox təsir edir. Mənim təcrübəm bunu belə göstərir. İndi belə bir ayırmalar vardı, həm də dilin üzərindən keçmiş bir tarix ayırmalar vardı. Məsələn, deyirlər ki, məsələn, Rus xalqı fəmen xalqdır.
dili de fəbəndi. Ona göre onlar hoşlayırlar güclü obrazları. Olsun bu Stalin, olsun bu Putin veya olsun Türkler veya Mongollar. Mongollar sadece az olmasına bakmayarak ona göre işgal edebilirler ki veya Türklerin müharibelerin müeyyən hissesinde qalib gelmesine sebep olur ki onlar femen xalqlar, onlar maskulinleri sevirler. Türk dili, Türkler de maskulin xalqlar, onlar hökmran etmeyi, dövüşmeyi sevirler. Dili femen ve maskuline ayrılırlar mı? Mesela bu dil daha çok, mesela bilmem Fransız dili femen dildi ama İtalyan dili daha maskulin dildi. Belə stereotiplər var. Onlar stereotipdirmi? Yəni bir haqlı tərəfi də var. Ümumiyyətlə araşdırdığımız zaman əksər stereotiplərin bir haqlı tərəfi də olub ki, bu stereotip yaranıb da elə-belə yaranmır. Hə, məsələn fransız dili daha çox romantik və daha çox soft bir dil olaraq sayılır. Yəni fransız dilində dalaşanda adamı gülməli gəlir. Dalaşmaq olmur o dildə. Düzdür və eyni zamanda da məsələn fransızların nəyi var? Fransızlar necə bizdə Azərbaycanda sən və siz müraciəti var, fransızlarda da var və fransız dilində məsələn özündən böyük insana sənlə müraciət elədiyin zaman sənə tərs istəyə bilərlər hətta, yəni biraz tərs baxa bilərlər. Amma İspan dilində sən siz var, amma sizlə sən heç kimdən danışıb danışmırsan, hətta danışa da bilmirsən. Sən universitetə gedib bir professora siz deyə bilmərsən. Niyə? O deyir ki, mən qoca deyiləm də, komanda, relax, yəni rahat ol da, yəni nədir, sizə siz deyirsən. Mən yadımdadır, İspaniya ilk dəfə gedəndə, mənim Ruben dostum var idi, onların evində qalırdım, çox yaxın belə qardaş bağımız var, indi də var. Və mən başladım, ilk getmişəm Ruben, illərdir onun atası haqqında, anası haqqında eşitmişəm, nənəsi haqqında, hədiyələrlə getmişəm, belə böyük bir sevgi, nərəbətlə getmişəm onların evində və bunlar qapılarını açıblar mənə və gedəndə bunun anasına siz necəsiz, atasına siz, nənəsinə siz falan, az qalıb bacısına siz deyim falan, yəni belə çox belə şeydə necə ki biz öyrəşmişik dostlarımızın valideynlərinə və görürəm ki, mən bunlarla bir ünsiyyət qura bilmirəm. Bunlar məndən çox soyuqdular və mən eşitmişəm ki, illərdə eşitirəm ki, İspanlar isti millətdir, Ruben özü istidir falan. Ruben iki gündən sonra sual verəndə ki, Ruben nə olub da, yəni mən nəyi səhv eləyirəm, mən nəyə görə ünsiyyət quram? Dirəsən, səhv səndət də, deyirəm, nə inirəm də? Deyir ki, sən sizlə danışırsan və sən belə bir sizlə danışırsan ki, mən diplomatik hədd qoyursan ora, mən sizlə şey olmaq istəmirəm, yaxın olmaq istəmirəm. Yəni İspanların bu şeyi var ki, məsələn, sən sizlə danışdığın zaman so, qaldın orada. Amma fransızlarda belə deyil. Sən fransız dilində sizlə danışaraq çox da mehriban ola bilərsən. Polyaklarda sizlə danışmaq lazımdır. Hə, məsələn, mən Polşada da yenə deyəcəyiz ki, nə oldu, bütün dostlarımın evində qalırsan, amma... Podcastın ən vacib soru, bu qədər adamı haradan tapmışsınız? İşimlə bağlıdır, işimlə bağlıdır. Onu da danışarıq inşallah vaxtımız olsa. Məsələn, Polşaya gedəndə də, ümumiyyətlə, mən dilləri öyrəndiyim zaman kültürü mənə maraqlıdır deyə, mən çalışıram ki, getdiyim zaman onların evində qalım, onların kültürünü hiss eləyim, onların qabında yemək yiyim, onların stakanında... Həqiqəti də aslında. Hədiyə ilə gedirəm. Hədiyə ilə bağlayayım səbəb. Və mən Polşaya getdiyim zaman 10 gün dostumun evində qaldım. İndi hesablayın, gör nə qədər qabağa düşmüşəm. $50 da hesablayayım. Dostumun evində qaldığım zaman və onlarla o qədər gözəl bir münasibət yaratmışdım. 10 gün ərzində. Yəni, onlar getdiyi zaman nənəsi başladı ağlamağa ki, aslan təzdən gəl və s. və onlar həqiqətən çox gözəl bir bağ yaratmışdır. Siz danışırdınız ona görə. Hə, çünki onların mədəniyyəti bizim mədəniyyəti çox uyğundur və mən aktyorluq eləmirdim də, mən elə aslan olurdum və onlarla məni çox normal qəbul edirdilər. Sizlə danışırdım, atası ilə necə ki, gedib dostumun atası ilə sizlə danışıramsa, nənəsi ilə sizlə danışıramsa, orada da belə idim. Amma İspaniyada məndə alınmadı, çünki İspaniyada mən artıq fərqli bir aslan olmalıydım. Mən daha da rahat bir aslan olmalıydım. Həmin vaxtı düzdür çox, yəni daha gənc idim, yəni 22 yaşındaydım və mən onu bacarmadım. Mən bacarmadım ki, Rubenin anasına sən deyim. Mən yenə də elə sonuna qədər sən siz. Yəni sən deyirdim, axırda utanırdım hətta. Necə mən o boyda Rubenin anasına sən deyə bilərəm də. Bu mədəniyyətlər şeyə görə dəyişir. Məsələn, almanlar çox sərtdilər, çox punktualdılar. Doğrudurmu? Doğrudur. 100% belədirmi? Deyil, əlbəttə ki. Amma əksər faizi belədir. İtalyanlar çox rahatdır. İspanlar, məsələn, çox rahatdır. Məsələn, mənim bir İspan dostumla biz bir layihəyə başladığımız zaman, təzə başlamış layihə, biz Azərbaycanla öyrəşmişik, təzə layihə başladığımız zaman qollarımızı çırmalıq, 24 saat işləyək, yəni nəfəs almayaq, bizə istirahat düşməz axı.
Ben başlayacağım bundan. Beşinci gün layihaya başlamışım. Hafta sonu değil ki aslında istirahat ederim. Kardeş iki saat hemen layihaya başlamışım. Bir işleyey, bir sistemleştireyim işi. Sonra istirahat ediyor. Dedi ki aslında ben böyle bacanmıyorum. Onlar daha rahattılar. Onlar daha da öz istirahatine vaxt ayırandılar. Şərqi Avropa dillerinden hansı, Polşa dilinden başka hansı dilinden? Polyak dilidir. Ancak polyak dili. Mesela Macar dili. Çünkü adamlar böyle deyik de Slavyanlaşmış Türklerdi. Ama bu yakınlarda Macaristan'da olanda orada deyirdiler ki yok biz Türk değiliz. Biz Magyar tayfalarıyız. Biz başka şey halkıyız. Bunu bize sadece sırıyıblar. Son araştırmalar onu deyir ki biz Magyarların Türklere hiçbir aidiyeti yoktur. Okay. Ha, ben de derim ki yaxşı da devletin adı Macaristan biz bu Sovet dövründen gelen Magyar adıyla da sen adı onun Hungar idi ve tercümede bunların məskəni idi. Her 5 adamdan da 3'ünün adı Attila idi sende. Ve daimi de bunu Attila şey edir sende. O ama sonra biraz araştıranda məlum olur ki onların dillerinde olan bəzi kəlmələr bizden uyğunluq təşkil edir. Məsələn, qapı sözündə, pəncərə və dildə müəyyən şeylər var ki, bizə uyğunlaşması olur. Məsələn, siz bir dili öyrənəndə orada hər hansı bir bizim dillə bağlı olan əlaqəni tutub sözü yadda saxlamaq texnikasını tövsiyə edirsiniz. Misal üçün deyəcəm, assosiasiya, məsələn, belt belə assosiasiyasən, bu kəmər bihara bağlanır, belə bağlanır və salam, belt sənin yadında qaldı. Bu texnikayla geçsək, məsələn, Macar dilini öyrənə bilərik. Çox gözəl bir yanaşmadır əlbəttə ki. Ona görə də biz yeni bir dil öyrəndiyimiz zaman götürək, dillər ailə qruplara bölünür. Ailə qrup dillərin ailəsi olur və məsələn, roman dili, nə bilim, german dili və s. və ilaxır. Və həminki ailədən bir dili öyrəndiyimiz zaman avtomatik digər dillər sadələşir bizim üçün. Çünki artıq dilin sözün kökünü bilmiş oluruq. Məsələn, İllər əvvəl Latin dilini tədris edirdilər ki, Fransızı, İspanı, İtalyanı daha da asan olsun. Əlbəttə ki, əgər biz artıq oxşarlıqlarımız varsa, mütləq şəkildə onu bu cündə elə göstərmək lazımdır. Mən İtalyan dilini sürətli öyrənməyimin səbəbi, elə İtalyanı götürdüyüm zaman deyirdim ki, okey, elə bu demək olar ki, İspana bənziyir. Düzdür, mənim üçün çətin olacaq, asan olmayacaq. İspan ləhcəsindən çıxıb buna təzdən adaptasiya olmaq və İtalyan ləhcəsi ilə danışmaq. Ama eyni zamanda da asan olacak çünkü çoxlu benzer sözler var. O fake poliglotlar var. TikTok'da, Instagram'da çıxır. Güya ki dildə danışır ama elə bilirsən o dildə danışır da. Yaxşı o neyin göstəricisidir? Yani adam dili bilmir ama sanki onun ləhcəsini belə copy paste eləyir. Yani fake poliglot deyir də. Güya bu Japon dilinə danışır, güya bu ya bilim, Fransız dilinə danışır və o ləhcəni verir ha. Okay. Yani ləhcəni lap copy eləyib. Bu nə deməkdir? Yani bu insan dili öyrənə bilər yoxsa bu sadəcə copy paste-dir? İstənilən insan dili öyrənə bilər. Bunu şeydir, yani bir mənalıdır. Həmin iki insanların, yani mən belə anlayıram ki, onların ümumiyyətlə fərqli ləhcələrə, musiqiyə maraqları var deyə onlar Yapon musiqisindən, dilin musiqisindən söhbət gedir. Yapon musiqisindən çıxıb Fransa girə bilirlər, Fransızdan çıxıb İspana girə bilirlər və onlar onun üçün maraqlıdır da, məsələn bunu eləyir. Yəni onlar dilləri öyrənə bilərmi, öyrənə bilməzmi, onlar sürətli mi öyrənəcək, yavaş mı öyrənəcək, onu bu göstərici deyil. Göstərici, mən onunla gərək ki, bir həftə işləyim. Yəni, ləhcə kopyalama hələ o deməkdir ki, sürətlə mənimsəyə bilər. Yox, ləhcəni sürətlə mənimsəyəcək, hə, onun göstəricisidir. Onu 100% göstərəcək ki, yəni, ləhcəni yaxşı tutacaq və gözəl ləhcəni danışacaq. Amma ümumiyyətlə, sürətli mi mənimsəyəcək, onu bilmək olmur ondan. Bu 9 dildə hansı dildə ürəklə söymək olur? Argo söz çoxdur. İspan. Ümumiyyətlə, istənilən dildə belə bir şey var da, yəni istənilən dildə, yəni ümumiyyətlə istənilən hissi ifadə, yəni söyüş söymək də özü bir hissdir də, yəni bir qəzəb hissini ifadə edir. İstənilən dildə istənilən hissi ifadə eləmək olur. Sadəcə biz məsələn bəkəm də öyrəşməmişik ki, Azərbaycan dilində müəyyən hissləri ifadə eləyə. Bizim üçün bu tabu olub da. Kişi bu cür nə danışmaz. Kişiyə ayıbdır. Məsələn, kişi ağlamaz, məsələn, və ya kişi öz sevgisini göstərməz və ona görə də adam Azərbaycan dilində ümumiyyətlə öz sevgisi, sevgi hissini göstərə bilmir. Yəni bu bunun göstəricisi deyil. İstənilən dayaz sözü. Və istənilən dildə söhbət şeydən dərinliyindən getmir ha.
məişətdən gedir, bəsitdən gedir. İstənilən dilin bəsitində sökündən tutmuş sevgi hissini göstərmək, nə bilim, ağrı hissini göstərmək üçün yetərincə qədər sözlər var. Bunun almanındadır, Azərbaycanda da çox gözəl söyüşlər var. Yəni bu cür eləsə. Elə söyüşlər var ki, bəlkə də İspanda, amma İspanın da çox zəngin söyüş bazası var. Bir Azərbaycanlı ilə Ərəb ziyarət zamanında sözləri düz gəlmir. Dalaşırlar. Bunu mənim müəllimim Altay Göyüşov danışmışdı. Mənə yox, auditoriya danışmışdı. Deyir ki, dalaşırlar. Azərbaycanlı buna söyür, buna Ərəb dilində nəsə qayıdır, cavab qayıdır. O başlayır gülməyə. Deyir, 5 dəqiqə bundan qabaq dalaşmır da, niyə gülsən? Deyir, bunu görmürsən, mən buna söyüş söyürəm, bu mənə Quran oxuyur. İndi, bəzən elə dil var ki, orada söyüş çox melodik səslənir. Məsələn, rus dilində. O filmlərin dublyaj hissəsinə keçsək, onlar filmin argo hissələrini saxlayanda, hətta təklif olunmuşdu ki, rus dilində jopa sözü ədəbi dilə daxil olsun. Çünki bu artıq hamın dilində var və bu çox yaxşı səslənir. Azərbaycan dilində isə sən onu lənət sənə kör şeytan, və lənətə gələsən John kimi tərcümə edirsən. Çünki sən onu eyni cür argoya saxlasan, anabajı söhbəti olacaq və həqiqətən də çox iyrənc səslənəcək. Yəni, o filmə mən belə baxa bilmərəm. O dilə görə yox da, kültürdən qaynaqlanmır mı? Kültürdən gəlmir mi? Yəni, bizim ruslar daha sərbəst və argoya açıq bir millət olaraq baxsaq, hansı ki belədir. Amma Azərbaycan dilində biz danışdığımız zaman hələ böylərin yanında, balacaların yanında sözlərimizə diqqət eləməliyik. O sözün iyrənc səslənməsi məncə biz o sözə alışmadığımıza görə, öyrəşmədiyimizə görə də ola bilər. Demirəm yalnız budur. Əlbəttə ki, ola bilər ki, hələ iyrənc səsləndiyinə görə iyrənc səslənir. Amma eyni zamanda da biz öyrəşməmişik. Məsələn, mən çox gözəl yadımdadır. Ümumiyyətlə, dilləri öyrəndiyim zaman yenə də artıq uşaqlığıma da gedib özüm müşahidə edirdim. Mən məktəbdə rus bölməsini bitirmişəm və hamımız gənc olub flört eləmişik də, məsələn, məktəbdə qızlarla falan. Və danışdığım zaman mənim istifadə etdiyim sevgi dilim rus dili olub. Və mən Türkiyəyə köçəndən sonra və mən yetərincə qədər ciddi problemlər yaşamağa başladım ki, mən türk dilində sevgi dilini göstərə bilmirdim. Mənə çox iyrənc gəlirdi. Mənə çox yad... Ətim tökülürdü. Ətim tökülürdü. Mənə çox yad gəlirdi. Sevirəm. Dur gedək fəth eləyə. Onunla bitirdə. Amma o Azərbaycan və türk dilində götürsə, türk dilində sevgi dili iyrəncdirmi? Heç də iyrənc deyil öyrəşəndən sonra. Sonradan mən başladım Azərbaycan dilimi araşdırmağa və gördüm ki, Azərbaycan dilində də məndə ümumiyyətlə sevgi dili yoxdur. Ətim tökülür sözün əsil mənasında və başlayıb Azərbaycan dilini daha da araşdırıb, daha da çox mütaliə eləyəndən sonra mən bəlkə də bu mənə artıq psixoloji mən bunu qəbul edim, amma baxdım ki, Azərbaycan dilində necə də gözəl bir sevgi dili var. Ramiz Rövşən yazır. Necə möhtəşəm sevgi dili var və baxıram heç ruslar bəlkə mənə çatmır. Düz deyir, Rusun da sevgi dilisi möhtəşəmdir, tamam başqa mövzudur, amma Azərbaycan dilimizdə də var. Biz öyrəşməmişik və bizim yəni bizə yad gəlir. Bu networkingi necə edirsiniz? İspaniyada filan kəsin evi, Polşada filan kəsin. Deməli, maddə durum pis olduğu zaman. Mən Türkiyədə illərdir yaşamışam və Türkiyədə Erasmus proqramı var. Yəqin ki, izləyicilərimiz də bilirsiniz, eşitmişsiniz. Erasmus proqramında mənim yetərincə qədər aktivliyim var idi və mən dillərə marağım da hələ oradan oyanmışdı. Oradan oyanmamışdı. Bir növ ingilis dilinə və ispana biraz marağım var idi və ona görə də Erasmus çevrəsinə girmişdim mən orada. Və Erasmusçularla artıq zaman keçirdiyim zaman artıq fransız, ispan və s. və mən Türkiyədə onları bir növ qonaqlayırdım. Onlar gəlirdilər, mənim evimdə də qalırdılar. Mən onların mentorluğunu eləyirdim, onlara şəhəri göstərirdim, Türkiyəni gəzdirirdim, onların bələdçisi idim. Onlara türk dilini tədris eləyirdim. Mənim tədrisim oradan başlayıb və artıq bizim çox belə doğma bir bağımız yaranırdı və artıq hətta belə olurdu ki, Rubenin məsələn götürək İspaniyada Juan dostu var. O məni görməyib, mən onu görməmişəm, amma bilirik ki, bir aslan var, bir Juan var və Juanla artıq Facebookda dostlaşmışıq. Yazışandakı arkadaş haçan gəlirsən də İspaniyaya. O cürlə Erasmus məni yetərincə qədər çox fərqli ölkələrə çıxartdı və mən bir dəfə hesablamışdım, səhv eləmirsəm 25, 24-25 ölkədən dostum var idi mənim.
Yaponiyasından tutmuş Hong Kong'una gedir ve onların işləmə təcrübəm vardı ve mənim üçün çox bu maraqlı bir təcrübə olmuşdu. Səvirin ki, online artıq işi biraz qurandan sonra mənim Singapurdan tələbələrim var idi, mənim Hong Kong'dan tələbələrim var idi, İspanya'dan, Fransa'dan ve mən səhər olurdu ki, oyanırdım və iki dənə Yapon tələbəsiylə işləyirdim. Konsultasiyalarım olurdu və ya tədrisim olurdu. Və onların, Yaponların beynini müşahidə etmə bir imkanım olurdu. Yaponların hansı problemləri var, niyə dil öyrənə bilmirlər, onlar ümumiyyətlə məişət problemləri nələrdir. Yapon nəyə görə deyir ki, aslında mən filan mövzuya görə vaxtım olmadı, dil öyrənə bilmədim. Oh. Aha, yəni bu da var da. Məsələn, mənim indiki Azərbaycanlı tələbəm deyir ki, aslan, palək dilini öyrənir, deyir ki, aslan, mənim vaxtım olmadı praktik eləməyə. Mən bir koç olaraq deyirəm, gözəl, anlayıram, dürən nəyinə məşğul oldun sən? Bir araşdırım ki, görüm, boş vaxtı haradadırsa. Ya, nə qəşəm mövzudur, niyə vaxtımız yoxdur? Hə, və deyir ki, aslan, mən, deyir, mənim iki uşağım var, mən qaça-qaçdayam da, yəni mən üç yerdə işləyirəm. Yaponun bir və Amerikanın iş dərdinə görə deyil də. Amerikanın deyir ki, mən dünən dostlarımla, bu əlbəttə ki, yəni səhv anlamasın izləyicilərimiz, demirəm Amerikanlılar belədirlər, amma Amerikanın deyir ki, məsələn, 5-ci gün idi, mən partidə idim, mənim vaxtım olmadı. Yapon nə deyir? Tam indi, tam belə ağlıma gətirib şey eləyə bilmirəm indi, çünki yəni çox deyil. Yəni hərəsinin bir fərqli bir şey var da. Məsələn, İspan deyə bilər ki, aslında mən sadəcə me time-ım var idi mənim. Hmm. Sadəcə özümlə zaman keçirmək istəyirdim və ona görə vaxt eləyə bilmədim. Amma bir Azərbaycanlıdan deyə bilməliydi, eşidə bilməliydi, mənim me time-ım var idi. Mən getmişdim filan kafe shop-a. Şəxsi həyatımız yoxdur axı. Hə, özümlə bizim vaxt keçirmək. Həyatımız ailəmizdir və ailəmiz o qədər bizdən özümüzü alır ki, sonda biz özümüzə vaxt ayırsaq, onu da ailəni unutmuşuq. Eynən. Yəni o... Vicdan yaradıblar, süni bir vicdan yaradıblar ki, bax, gərginlikdə qal, bax, sən, bax, sən indi burada özünlə... Uşağı gəzdir. Hə, meditasiyasan, uşağı bayırdadır, sən uşağı da gəzdirmərsən, oyda, bəs özüm. Yazıq uşaq. Özü manipulyasiya sözlərdən biri, yazıq uşaq. Yazıq uşaq. Yəni, bizim biraz... Me time, xoşuma gəldi. Uşaqlıqdan gələn bir şeydir və son olaraq, ekinlaşdırsaq, paralel olaraq, eyni anda... Neçə dili öyrənmək mümkündür və effektiv öyrənmək olar mı? Mümkündür, bir neçə dil də mümkündür. Yəni, nəinki iki dil, üç dil, dörd dil də mümkündür. Amma burada həm izləyicilərimiz, həm də özümüz də özümüzə müəyyən sualları verməliyik ki, ümumiyyətlə, istənilən dili mənimsəmək üçün biz gərək onu hər gün praktik eləyək. Yəni, mən 5 gün praktik eləyəcəm, 15 gün praktik eləyəcəm, eləməyəcəm, olmur da. Yəni, ən effektiv metodika ilə, ən effektiv peşəkar müəllimlə işlə. Sən hər gün ən azı 20 dəqiqə ayırmırsansa, 15 dəqiqə ayırmırsansa, alınan iş deyil. Yəni, beyin hər gün məruz qalmalıdır. Və burada sual yaranır. İki dənə dil öyrənmək üçün mənim hər gün vaxtım varmı? Adam deyir ki, mənim var. Vaxtımız ola bilər. Bizim enerjimiz varmı? Olur ki, saat 6-dan sonra boşuq, amma 6-ya qədər, 9-dan 6-ya qədər o qədər işləyirik ki, ondan sonra enerjimiz qalmır iki dənə dilə. Deyir ki, aslında mənim enerjim də var, hə? Yetərən gecə ayıra bilərəm. Disiplinimiz varmı? Çünki bir şeyi hər gün eləmək üçün yetərən gecə disiplin lazımdır. Çünki dil öyrənmək bir həftənin işi deyil də. Yəni bu 3 ay, 4 ay, 5 ay, yəni mütəmadi işləmək lazımdır. Deyir, aslında mənim disiplinim də var. Yaxşı, ən son və ən önəmli motivasiyam var bu iki dənə dil öyrənməyə. İstəyirsənmi həqiqətən? Yoxsa kimsə sənə bunu məcbur eləyir. Deyir ki, aslında 3 dənə dil öyrənməkdə mənim motivasiyam var. Onda beyin tərəfindən problem yoxdur. Amma bu faktorlar olduqca önəmli faktorlardır. Təşəkkür edir gəldiyinə görə Aslan. Çox dəvət üçün təşəkkür edirəm. Çox zövq aldım. Xoş oldu və ümid edirəm ki, bu bizim sizinlə son görüşümüz deyil. Çox sağ olun, minnətdarım. Mütləq, çox sağ olun.